Salam dəyərli izləyicilərimiz, belə bir Chrysler'imiz çıxıb satışa. İli 2005-ci ildir. 5.7 motordur, benzindir, avtomat korobkadır. Maşında udardan, vuruqdan söz gedə bilməz. Təcili sahibinə pul lazımdır deyə satır. Otur-sür maşındır. Təkərləri qaydasında. Salonu da göstərəcəm sizə. Salon səliqəlidir, cırıq söküyü heç nə yoxdur. Polnu full komplektasiyadır, Android monitoruna qədər var. Lükuna qədər var. Qiymət bazar dəyərindən qat-qat aşağı. 5300 manat ofis daxil sondur.